İkinci Vətən Müharibəsi iştirakçısı Qazi Elçin Səmədovun yeni klipi işıq üzü görüb. Ölkə TV xəbər verir ki, Elçin xanımım adlı mahnını ifa edərək ona ekran həyatı verib. Qazimiz klipi izləyici kütləsi böyük olan onlayn platformalarda paylaşılıb. Onun təqdim etdiyi ekran işi musiqi sevərlər tərəfindən maraqla qarşılanıb. Qeyd edək ki, Elçin Səmədov Suqovşan kəndində baş verən döyüşlər zamanı böyük qəhrəmanlıq göstərərək ürək nahiyəsindən ağır yaralanaraq qəzi olub. Azərbaycanda koronavirus pandemiyasının yayılması və aşkarlanması ilə bağlı son statistika açıqlanıb. Paytaxt rayonları üzrə bu dəfədə ən çox yoluxma Binəqədi rayonunda qeydə alınıb. Belə ki, rayonda yoluxma 14,6% təşkil edir. Xətayda 13,5%, Yasamalda 12,1%, Sabunçuda 11,3%, Suraxanada 8,3%, Nərmanovda 8,1%, Nəsimidə 7,8%, Xəzərdə 7,3%, Nizamidə 7,1%, Səbalidə 5,0%, Qaradağda 4,4%, Pirallahıda 0,5% təşkil edib.